Gədəbəy rayonunun sabiq icra başçısı Salih Rüstəmov əfv olunub. Bununla bağlı Prezident İlham Əliyev məhkum edilmiş bir sıra şəxslərin əfv olunması haqqında sərəncam imzalayıb. Prezidentin bugün imzaladığı əfv sərəncamında Salih Rüstəmovun da adı var. Xatırladaq ki, Salih Rüstəmov 2018-ci ildə həbs olunub. O, Cinayət Məcəlləsinin 192.3.2 küllü miqdarda gəlir əldə etməklə qanunsuz sahibkarlıq 193.1.3.1 və 193.1.3.2 mütəşəkkil dəstə tərəfindən cinayət yolu ilə əldə edilmiş küllü miqdarda pul vəsaitlərini və ya digər əmlakı legallaşdırma və digər maddələrlə təqsirli bilinərək 7 il 3 ay müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, Salih Rüstəmov 1992 və 93-cü illərdə Gədəbəy rayonunun icra başçısı olub.